Ərəb turistlerin Acınahur çölündə ov etməsi ilə bağlı görüntülər yayılıb. Videoda onların ərazidə şahin quşları vasitəsilə ov etdiyi əks olunub. Görüntülər sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Hadisənin təfərrüatını öyrənmək üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, məsələ nazirliyin diqqət mərkəzindədir. Bu məsələ tərəfimizdən araşdırılacaq və qeyd edilənlərdə qanun pozuntusunun olub-olmaması, nə dərəcədə onun təhlükəliliyi və digər məsələlərə yaxın günlərdə aydınlıq gətirilib ictimaiyyətə məlumat veriləcək. Həmçinin ərazidə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarının olması, bu və ya digər dərəcədə hansısa pozuntulara görüb göz yumması, bu kimi faktlar bizə təqdim olunarsa, bu məsələlərdə tərəfimizdən obyektiv araşdırılıb, ictimaiyyətə əlavə məlumat veriləcək. Qeyd edək ki, Azərbaycanda ov mövsümü fevralın 28-də başa çatıb. Orxan Qurbanov, Baku TV.